Son günlər verilişinə çağırdığı qonaqlarla qalmaqal yaşayan Rövşanə Ağasəf qızının sözü influencer Nagihan Abdullayeva ilə çəp gəlib. Olayın məlumatına görə Ağasəf qızı Space Səhər proqramında qonaq etdiyi Nagihanı qəzəbləndirib. Buna səbəb isə Abdullayevanın mən Azərbaycanlı bəylə evləndiyim üçün populyarlığım artdı. İnstagramda türk gəlin görməmişəm sözlərinə, orada yoxdur da, hamı çıxıb özünü ərə getməklə məşhur etmir cavabı olub. Abdullayeva, xahiş edirəm sözlərinizə diqqət edin, mən özümü ərə getməklə populyarlaşdırmamışam. Zaten Instagramda müəyyən qədər gündəmə gəlmişdim, sonra izdivac verilişinə çıxdım deyərək özünü müdafiə edib. Ağasəf qızı isə yenə də öz fikrində qalıb bundan sonra. Deməyim odur ki, Instagram və ərə getməklə yadda qalmaq bir iş demək sualını ünvanlayıb. Nagihan, siz elə danışırsınız ki, mən şokdayam. Əminəm ki, izləyicilərim də reaksiyalarını gizlədə bilmirlər. Siz niyə bu qədər ərə getməyə ilişmişsiniz sözləri ilə qəzəblənib. Rövşanə ondan işinin məğzini izah etməsini istəsə də, Abdullayeva aparıcıya sərt cavab verib. Sizin işinizin məğzi nədir? İnsanları əzib tənqid etmək, davamlı olaraq ərə getmək deyirsiniz. Bu xoşa gəlməzdi. Mən ona görə cavab vermək istəmirəm. Ərə getmək deyə tutdurubsuz. Təhsilli insanam. Nə olub ki? Mən burada ailə həyatımı düzgün göstərdiyim üçün sevilmişəm. Ailə həyatımı niyə davam etdirə bilmirəm ki? Ömrümün sonuna qədər evli qalacam deyə bir şey yoxdur. Təbii ki, fəridlə fikir ayrılıqlarımız ola bilər. Heç kim sığortalanmayıb. Bunu da düzgün edərik. İki uşağımız var, onlardan biri qızdır. Qeyd edək ki, Rövşanə Ağasəf qızı ötən həftələrdə efirində əməkdar artistlər Nigar Şabanova və İlkin Əhmədovla qalmaqal yaşayıb.